İmişlidə itkin düşmüş Rasimlə bağlı bütün zəruri addımlar atılır. Rasimin tapılması ilə bağlı təəssüf ki, bu gün üçün nəticə yoxdur. Amma bütün aidiyyəti qurumlar bu işə cəlb edilib. Bunu jurnalistlərə açıqlamasında Baş Prokuror Kamran Əliyev deyib. Mən Rasimin ailəsini dəfələrlə qəbul etmişəm. Onların da narahatlığını başa düşürəm. İş üzrə cinayət işi başlanıb, istintaq gedir. Biz əlimizdən gələni edəcəyik ki, müsbət nəticələr olsun. Ümid edirəm ki, atılan addımlar müsbət nəticə verəcək. Hazırki an üçün isə konkret nə isə demək mümkün deyil, deyə Kamran Əliyev əlavə edib. Xatırladaq ki, 2013-cü il təvəllüdlü Rasim Vasif oğlu Xankişiyev 2023-cü ilin dekabrın 26-sında İmişli rayonunun Qaragüvəndikli kəndində qeyri-aşkar şəraitdə itkin düşüb. Faktla bağlı İmişli rayon prokurorluğunda ilkin olaraq Cinayət Məcəlləsinin 125-ci, yəni özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi başlanıb. Sonradan Baş Prokuror Kamran Əliyevin tapşırığı ilə cinayət işinin icraatı rayon prokurorluğundan alınaraq Baş Prokurorluğun istintaq idarəsinə həval edilib. Bu vaxta kimi təxminən 10 aya yaxındır ki, 11 yaşlı Rasimin taleyi barədə məlumat yoxdur.